أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. Allah buyurdu, səndən sonra qövmünü sınağa çəkdik. Samiri onları yoldan çıxartdı. Onlar dedilər, biz sənə verdiyimiz vədə öz ixtiyarımızla xilaf çıxmadıq. Lakin biz o xalqın zinət əşyasından olan ağır yüklərlə yüklənmişdik. Biz onları oda atdıq. Həmçinin Samiri də onu oda atdı. Musa dedi, məqsədin nə idi, ey Samiri?